Ermənistan ordusunun dünənki növbəti təxribatından sonra Azərbaycan Silahlı Qüvvələrinin ildırım sürətli cavab tədbirləri nəticəsində Laçın və Kəlbəcər istiqamətlərində düşmənin xeyli sayda canlı qüvvəsi zərərsizləşdirilib. Bu barədə Kaliber Telegram kanalı məlumat yayıb qeyd olunub ki, sərhədin müəyyən edilmiş hissəsində düşmənin hərbi infrastrukturu, o cümlədən sursat anbarları, hərbi hissələr və hava hücumundan müdafiə sistemləri sıradan çıxarılıb. Məlumata görə bu gün saat 9:00-dan başlayaraq tərəflər atəşkəsin dayandırılması ilə bağlı razılıq əldə edilib. Razılaşmaya düşmən tərəfinin necə riayət edəcəyini müşahidə edəcəyik deyə məlumatda qeyd olunub.